Bismillahirrahmanirrahim və bihi nəstəin. Qalal həkim fi muhkəm kitabihil kərim. Əudu billahi minəşşəyatanirracim. İnna cəalna ma aləl ərzi zinətən ləhə linəblüvəhum əyyuhum əhsənu amələ. Sadəqəllahu aliyyul Azim. Peyğəmbər alıb Peyğəmbərə sələvat seçirəm. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən bütün hər kəsə. Allahdan diləyək, Allah bu cümə gününü cümlə bəşəriyyətə, müsəlmanlara, bizlərə mübarək qərar versin, inşallah. Bizimiz canının sonuncu cüməsidir. Allah cümləmizə sonuncu cümə qərar verməsin, inşallah. Bildiyimiz kimi, cümə günü Seyyidül Əyyamdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən nurani, ən bərəkətli bir gündür. Bir sözlə, Quran və hədislərə istinad etdikdə, sonuncu xilaskarımızın, vəd olunmuş sonuncu hüccətimizin gəliş günüdür. Məhz o gündür ki, gəlişi ilə haqsızlığı yer üzərindən aparıb, haqqı, ədalətsizliyi yer üzərindən aparıb, ədaləti, zülmü, sitəmi, nifaqısa yer üzərindən apararaq, çəkərək, götürərək sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Əgər ömrümüz vəfa qılmazsa, həmin günü görə bilməriksə, Allah o günə qədər yaşadığımız bu qısa ömürdə bəndəlik vəzifələrimizi üzərimizə düşən İşləri tam, dürüst yerinə yetirən kəslərdən, bəndələrdən bizi qərar versin, inşallah. Bildiyimiz kimi, möhtərəm müsəlmanlar, əziz möminlər, artıq İmam Hüseyn əleyhissalamın, yar-ı ənsarının, Kərbəla şəhidlərinin bir sözlə Allah övliyalarının toplum şəkildə, cəm halda şəhid olduqları İl, dönüm, anım günü yaxınlaşır, məhz Məhərrəm ayı. Allah o ayı həqiqətən dərk edərək, o ayda Allah dostlarının məqamını dərk edərək, onların haqqını tam dürüst olduğu kimi arifən bi haqqı, yəni mərifət əhli olaraq o ayı keçirməyi və onu təbliğ etməyi hər birimizə nəsib eləsin, inşallah. Məscidlərdə olduğu kimi, bizim məscidimizdə də, İmam Həsən əleyhissalam adına olan məsciddə də ayın 7-sindən, yəni sabah axşamdan artıq Məhərrəm ayı daxil olur və ayın 7-sindən məscidlərdə və ilə məscidimizdə də ənənəvi olaraq Məhərrəm, Matəm, hüzün məclisləri keçiriləcək. Həmişəki kimi məğrib namazı qılınar, Quran tilavət edilər, onun ardıca xütbə və sonra əzadarlıq məclislərimiz. Bəli, biz artıq o ayın və matəm günlərinin yaxınlaşdığı üçün artıq bu günlərdən biz o abu havada olmalı və onun gəlişini öz çevrəmizdə olan insanlara da izah etməliyik. Matəmin rəmzi adətən qara olduğundan, görərsən, birinin doğması dünyasını dəyişəndə qara geyimə, tünd geyimlərə daha çox üstünlük verər. O səbəbdən elə artıq sabah axşamdan biz təbii ki, əməlimizdə onu yaşatmaq ən üstünü, ən alisidir. Amma azından fiziyoloji baxımdan, zahiri görkəm baxımdan da çalışaqın ağ, qırmızı və digər rənglərə yox,
məclisə gəldikdə, məscidə İmam əleyhissalamın adına təşkil olunan məclisə təşrif buyuranda qara geyimdən istifadə edək və bir növ geyimimizlə biz matəmdə olduğumuzun, biz behiş cavanlarının ağası İmam Hüseyn əleyhissalamın və yaru ənsarının şəhid olma anını, ilinin anın günlərini yaşamağımızı və ümmətin imamının o şəhadət məclislərini təbii ki, biz 10 gün söhbətlərimizdə Aşuradan bizə olan mesajlar və yaxud da ki, Kərbəladan bizə olan mühüm məsələlər haqqında nələrə işarət olunub, işarət edəcək. Sadəcə olaraq, bugünkü cümə xütbəsində istədim siz əzizlərimə, təbii ki, bilirsiniz, yaddaşlıq ünvanında, xatırlatma ünvanında artıq biz hər bir mənada paylaşdığımız statuslarda belə istənilən hansı, hər hansı bir sosial şəbəkədə varsan, nə gözəl olar 10 gün ərzində, məsələn, bir Quran ayəsi paylaşasan, sənin izləyənlər, səni görənlər Qurandan aşın olsun, ya İmam Hüseyn əleyhissalamdan qarşıya məqsəd qoyasan, məsələn, 40-ına qədər gündə bir hədis paylaşasan, bir ayə paylaşasan. Yəni, sən özün belə bu hədis və ayət-i şərifəni bölüşməyinlə, paylaşmağınla həmi özün bir ilahi rəngə boyanmış olarsan, rəngə boyanmış olarsan və çevrəndə olan insanları da o ilahi rəngə, mənəvi abu havaya toplamış olarsan. Gəlin, səmimi etiraf edək ki, bugün sosial platformalar üzərindən olan təbliğlər və oradakı olan artoriyalar hal-hazırdakı məscidimizdəki insanların bu inancıların sayından dəfələrlə artıqdır. Yəni, hər biriniz bu günləri din və məzhəbi təbliğ etmə imkanına, iqtidarına maliksiz. Yəni, yalnız və yalnız elə bu kürsüdən, bu minbərdən deyil, elə öz telefon vasitənlə də sən Qur'anı, Əhl-i Beyti, məsum imamları insanlara tanıda bilərsən. Ona görə hər birimiz bu məsələdə həmrəy olmalıyıq, əlbir olmalıyıq və vəhdətimizi qoruyaraq məzhəb və dinimizi bu qısa müddətdə təbliğ etməyi hər bir kəs özünə bunu borc bilməli. Çünki doğrudan da bu dünyada bu görülən bu uca Rəbbimizin yaratdıqlarının hər biri, bu zinətlər əslində bizim imtihanımızdır. Bizim özünə cəzb eləyir, özünə çəkir, amma sonucda hər biri bizim üçün imtihandır. Mübarək Kəhf surəsinin, Mağara surəsinin uca Rəbbimiz 7-ci ayəsində buyurur ki, İnna cəalna ma aləl ərzi zinətən ləha. Yer üzərində o gördüyünüz hər nələr ki var, ha, onu zinət olaraq, məsələn, ulduz yer aləminin zinətidir, göy yer aləminin zinətidir, havadır, sudur və s. Bunların hamısını zinət olaraq Allah yer üzərində yaratmış və linəblüvəhum əyyuhum əhsənu əmələ. Nəticədə deyir, biz istəyirik ki, onların arasında daha əməl baxımından yaxşıları kimdirsə, əməl baxımından daha gözəlləri kimdirsə, biz onları seçək və yaxud da onları imtihan edək. Bir sözlə, möhtərəm müsəlmanlar, nəticə etibarı ilə uca Rəbbimizin bu yaratdıqları hər birimizin imtihanı, sınağıdır. Çalışaqın bu imtihandan, bu sınaqdan üzü ağ çıxan insanlardan olaq. Yəni, əsl həqiqətdə Quran və Əhl-i Beyt əleyhimussalamlar ki, bizə Peyğəmbərimizin o Həccətül-Vidadan qaydarkən o hədis səqəleyn ya sıqleyn ki, məşhurdur. İnni tarikum fikumu sıqleyn, mən sizin aranızda iki ağır əmanət qoyuram. O əmanətə sahib çıxma təkcə ilə ruhaninin, axundun, dinlə məşğul olanın işi deyil. Bu mənə nə qədər, sənə də o qədər. Yəni, məsuliyyətdən yayına bilməyəsən.
Yəni yaxud qırağa çəkə bilməyəsən. Din və məzhəb təəssübün və eyni zamanda onun həqiqətini, əhəmiyyət mahiyyətini dərk edib insanlara aşılamaq, onlara çatdırmaq hər birimizin boynunda bir ilahi bir vəzifədir, bir məsuliyyətdir. Ona görə biz bu məsələdə xüsusilə də artıq məhərrəmli ayı gəlir deyə bu məsələdə öz ailəmizdə, öz çevrəmizdə, öz dostlar, iş yerimizdə, kollektivimizdə bu məsələlərdə son dərəcə diqqət etməliyik. Ona görə daha diqqətli olmalıyıq ki, doğrudan da bu dünya fanidir. Bunu belə deyirik. Amma yaşa dolduqca, doğmalarımızı itirdikcə, ata, ana, bacı, qardaş, sinif yoldaşı, əmi oğlu, bibi oğlu, bunlar dünyasını dəyişdikcə, sən dünyanın fani olduğunu daha da analiz təhlil etmə. Cavan olarkən, gənc olarkən başın nələrəsə qaçır, o qədər bunları analiz təhlil eləyə bilmirsən. Amma müəyyən yaş həddinə çatdıqdan sonra artıq doğrudan da dünyanın fani olduğunu, İmam Əli əleyhissalamın dünyanın fani olması haqqında divanında belə bir həzrətin kəlamı keçir. Həzrət buyurur, İnnəməd dünya kəzilli zail, Əv kəzayfin bətə leylən fərtəhəl, Əv kənumin qad yarahu naim, Əv kəbərqin lahə fi ufiqil əməl. Dünyanı həzrət təşbih edir, bənzədir. Deyir, dünya eyniliklə keçən kölgədə dayanmaq kimidir. Məsələn, bir bulud gəlir, bulud bir yerdə qalmır, axır, davam edir. Deyir, o bulud sənin başının üstünə düşüb keçən ana qədər onun kölgəsindən istifadə edirsən. Amma o bir yerdə qalmır. Gəlib başının üstündə dayanıb keçəndə o kölgəni hiss edirsən. Dünya da həmçinin ona bənzəyir. Digər bir təşbih vurur. O qədifin batılı ilə fərtəhər. Deyir, dünyanı belə təsəvvür eləyin. Elə bil ki, bir nəfər yol gedirdi. Qalmağa yer, qapı döyüb. Deyib, olar bu gecəlik mənə evində qonaq saxlayasan. O yatıb, səhər durub gedəcək. Dünya da belə bir şeydir. Elə sanki elə bil, yatmışdın, yuxudan ayıldın, gəldiyin yerə də qayıtdın. O Həzrət Nuh əleyhissalam Şeyxül Ənbiya deyirlər də, peyğəmbərlərin ən yaşlısı və ya ən qocamanı. Mübarək Qurani Kərim Ənkəbut surəsinin 14-cü ayəsində Uca Rəbbimiz buyurur, Əlu billəhi minə şəytan illə inər rəcim. وَلَقَدْ أَرْسَلْنَا نُوحًا إِلَى قَوْمِهِ فَلَبِسَ فِيهِمْ إِلَّا 50 مِنْ أَلْفِ عَامٍ فَأَخَذَهُمُ الطُّوفَانُ Həzrət-i Nuhu 1000 ildən 50 il az, yəni 950 il öz qövmünə peyğəmbər olaraq göndərdik və sonra Uca Rəbbimiz tufan hadisəsindən danışır. Orada onun yaşı yox, peyğəmbərlik müddəti. Cabir-i Cofi adında bir ravi İmam Cəfər Sadıq əleyhissalamdan peyğəmbərlərin yaşı barəsində xəbər alır. Bu, dediyim, mərhum Əllamə Məclisinin Həyatül Qulub əsərində və mərhum Şeyx Mühəddis Qummi Müntəhəl Amal əsərində və digərlərinin isə Tarixül Ənbiya, məşhur peyğəmbərlər tarixi əsərində qeyd olunur. Həzrət-i Adəmdən sonuncu peyğəmbərimizə qədər Quran-ı Kərimdə adı keçən peyğəmbərlərin yaşını soruşur ravi. 27 belə iki işarətlə 29 peyğəmbərin adı Quran-ı Kərimdə keçir. Həzrət-i Adəm əleyhissalamdan başlayır, buyurur Həzrət-i Adəm əleyhissalam 930 il. Oğlu Şiis 950 sayır. Həzrət Nuh əleyhissalama yetişəndə buyurur 2450 il. Mərhum Ayətullah Məhəllatinin, burada tələbə yoldaşlar, əzizlər var, mədrəsələrdə tədris olunur, Tarixül Ənbiya əsəri var.
Hətta orada hədis gətirir ki, bəzi tarixlərdə 2500 il yaşadığı belə qeyd olunur deyə ona Şeyxül Ənbiya, peyğəmbərlərin ən qocamanı, ən yaşlısı deyə. Bunu nədən qeyd edirəm? İndi 2500 götür, 2400, Quran-ı Kərim 950 il ki söylüyür. Allahın can alan mələyi Cənabı Əzrail, Mələkül Mut, ölüm mələyi bizdən fərqli olaraq Allahın rəsullarına gəldikdə gəlmişəm axirət səfərinə səni aparmaq üçün. Bizə demədən o iş baş verər, amma onlara deyib o iş edərlər. Həzrət Nuh əleyhissalam tarix yazdığına görə günün altında olur. Möhlət alır, deyir ki, əslində bu bir ibrətdir, ha? Deyə bilərsən ki, bu qədər ömür yaşayıb dünyadan doymuyub mu? Dünyaya bağlı olub mu? Deyir olar, keçim kölgəyə, sonra canım alasan. 2450 il düşüncəsi bizə biraz uzaq gəlir. Möhlət alır keçə kölgəyə, tarixdə var, ölüm mələyi Həzrət Nuh əleyhissalamdan soruşur, axı ömür uzundur, adətən o yaşlılardan istəyirsən həyat təcrübəsinə görə bəzi sualları həyat təcrübəsinə görə onun dilindən eşidirsən. Deyir, ya Nuh, de görüm, bu dünya sənin üçün necə gəldi, getdi? Yəni, 2500 il. Cavaba bax, deyir, gündən kölgəyə keçmək təki gəldi, keçdi. Yəni, vaxt o qədər sürətlə gedir. O nöqtəyi nəzərdən İmam Əli əleyhissalam buyurur, İnnəmə dünya kəzillin zail, ötücü və keçici kölgə kimidir dünya. Yəni, gələr, başın üstə çatanda oradan keçər. O kəzifin batə leylən fartahəl. Ya o gecələməyə bir gecəlik bir yerdə qalıb səhər durub öz yoluna davam edən bir qonaq misalıdır dünya. O kənumin qad yarahu naim. Ya bir yatanın yuxusuna bənzəyir. Adam yatıb yuxu görür. Aylanda görsən hər şey yuxudur. Real bir şeydir. Deyir, bəziləri üçün də dünya elə bil 50 il, 60 il yatmışdın, yuxu görürdün. İndi ayıldın, görsən heç bir şey yoxdur. Ol kənumin qad yarahu naim. Ol kəbərqin lahə fi ufuqil əməll. Ya o ildırım çaxanda hamımız görmüşük də yəqin ki. Havada görünür və itir. Yəni, sanki o bulud anında, o havada, üfüqdə yaranan bir ildırım kimidir. Bir sözlə, Həzrət burada dörd təşbih vurur. Ötücü, keçici kölgə, gecəliyib səhər ayılıb yoluna davam edən, yəni sanki dünya bir tranzit, bir keçid məntəqəsidir, yəni digər bir dünyaya. Yatıb, yuxudan oyanıb görürsən, hər şey yuxudur. Üç, dördü də arzu üfüqündəki bir ildırma Həzrət bənzədir. Yəni, hər biri bunların keçici və ötücüdür. Ona görə, dünyada doğrudan da möhtərəm müsəlmanlar, bütün sahibləndiyimiz hər bir şey göz qırpımında belə əlimizdən gedə bilər deyə. Demə, mən bu il yox, gələn il. Məsələn, o dünya əhlində var da, deyir, bu illər yox, gələn il inşallah başlayacam. Bu il keçdi, gələn il, məsələn, imam əhsanı verəcəm. Bu il keçdi, gələn ildən belə eləyəcəm. Əzizim, gələn ildə elə bu ildə dedikü deyəcəksən. Yəni, ömrü fota vermə. Ömür gedir. Hətta burada bir tarixi hadisəni xatırladım. Bəlkə də bunu bir dəfə danışmışam, ya əminəm ki, bilmiş və eşitmiş olarsınız. Həzrəti Süleyman Peyğəmbərlə o qarışqan, bir neçə dənə qarışqı ilə bağlı əhvalat var. Quran-ı Kərimdə mübarək Nəmin surəsi, qarışqa surəsinin 19-cu ayəsində Süleyman o sözü eşitdi və gülümsədi. Ayət şərifə belədir, qısaca.
Fətəbəssəmə zahikən min qovliha. Qarışqanın sözündən Həzrəti İbrahim əleyhissalam gülümsədi, təbəssümü. Ayət-i şərifənin qısaca mənasını dedim. Deməli, bu ayət-i şərifənin haqqında Süleyman-ı Qazi adlı bir ravi deyir, mən İmam Rıza əleyhissalamla 8-ci imamımızdan eşitdim ki, o da deyirdi, mən öz atamla, yəni İmam Musa-i Kazım'la, o da deyir, mən öz atamla, yəni İmam Cəfər Sadiq əleyhissalamla eşitmişəm bu sözü. Deyir, bir nəfər imamdan soruşur ki, fətəbəssəmə zahikən min qovliha. Ayət-i şərifədə Allah buyurur ki, Həzrəti Süleyman onun sözünü eşidəndə gülümsədi. O nə dedi ki, Həzrəti Süleyman Peyğəmbər? Bu, həmişə insanlar o gizli olanın marağında olur. Da? Məsələn, bir başlıq yazırlar, məsələn, ardı məsələn və s. Görürsən, heç daxil olanda heç o başlıq qədəri, o qədər orada diqqət çəkici bir şey yoxdur. Amma o keçidi psixoloji baxımdan insanlar üçün biraz başqa cür təqdim edirlər. İndi burada bəlkə də ayət-i şərifənin özündə bu danışacağım hadisə də qeyd olunsaydı, elə adi bir olardı. Amma ayət-i şərifədə buyurulur ki, onun dediyi sözdən Həzrəti Süleyman Peyğəmbər gülümsədi. İndi oxuyanlar deyir, görən o nə deyib ki, Peyğəmbərin gülüşünə səbəb olub? Yəni, o nə deyib ki, Peyğəmbəri təbəssüm etməyə vadar eləyib? Həmin ravi Süleyman-ı Qazi deyir, mən İmam Rıza aleyhissalamla eşitdim, o deyir, mən atamla, o da atasından bir sözlə İmam Cəfər Sadiq aleyhissalamla bu ayət şərifi haqqında soruşublar. Həzrət bu ayəni oxuyur ki, Yə əyyühən nəmlü, udxulu məsakinəkum, la yəhtəmənəkum Süleymanı və cünudu. Həzrət Süleyman Peyğəmbər öz dəstəsi ilə gedirdi. Bilirsiniz də, küləyi minik kimi Həzrət Süleymanın ixtiyarında Allah qoymuşdu. Yəni, küləy onun mərkəbi idi, miniyi idi. Həzrət Süleyman Peyğəmbər və onun qoşunu, cünud qoşuna deyərlər, ordusu gedərkən qarışqaların böyüyü başçısı Həzrət Süleyman Peyğəmbər və onun qoşununu görəndə səslənir, Yə əyyuhənnəm, ey qarışqalar, udxulu məsakinəkum, hamınız yuvalarınıza girin, daxil olun, la yəhtəmənnəkum Süleymanı və cünudu. Süleyman və onun ordusu sizi ayaqlamasın, sizi tapdalamasın və ya bəzi təfsirlərdə sındırmasın deyə izah edilir. Deyə bilərsiniz ki, sınmaqla bunun nə əlaqəsi? 21-ci əsr kompüter texnologiya, mobil rabitə sivilizasiya əsridir. Bugün kəşf ediblər ki, qarışqa şüşədən ibarət, yəni o sınır deyə məhz sındırmasın tərcüməsi də bu nöqteyi nəzərdəndir. Tapdalamasın, sındırmasın deyə külək vasitəsilə bu söz Həzrəti Süleyman Peyğəmbərə çatır. Həzrət Süleyman Peyğəmbər göstəriş verir, qarışqanı gətirirlər, deyir ki, sən məni tanımırsan, deyir, niyə tanıyıram, sən Peyğəmbərsən, bunlar da sənin ordumdur, səni mən belə tanıyıram. Süleyman Peyğəmbər deyir ki, birdən ikiyə, bu öz dilimizdə, yəni hədisdə budur ki, deyir, mənim kiməsə bir nəfərə belə zülm etdiyimi eşitmirsən və ya görmüsən, deyir, yox. Deyir, bə niyə dedin ki, girin yuvalarıza, Həzrət Süleyman və onun ordusu sizi tapdalayar. Tapdalayarsa, mən onlara zülm etmiş olaram, zülm etsəm zalim olaram. Axı, mənim heç bir zülmümü görməyə, niyə deyirsən ki, Süleyman və onun qoşunu gedir, girin yuvaza, sizi tapdalayar, ayaqlayar deyə. Həzrəti Süleyman Peyğəmbərin bu sözünə qarışqa cavab verir, deyir ki,
Əslində mənim onlara deməkdə məqsədim sənin qüdrət və əzəməti, bu cəlaləti, qoşun, nizam, intizamı görüb, onlar Allahın qüdrətindən biraz kənara və onlar öz zikir və ibadətlərindən məşğul olduqlarından yayınmasınlar deyə mən dedim, daxil olun. Çünki ayət-i şərifədə Uca Rəbbimiz az öncə oxuduq ayədə ki, buyurur, İnna cəalna ma aləl ərzi ziynətən ləha. Yer üzərində bütün yaratdıqlarını yerə ziynət olaraq. Bəzən o, görürsən, insanın diqqətini çəkir müəyyən ziynətlər, yaraşıqlar, fikir yayına bilər. Və Həzrəti Süleyman Peyğəmbərə bunu dedikdə, deyir ki, ya Süleyman, sən bilirsənmi ki, Allah sənə niyə bu sərvəti, bu mülkü, bu qüdrəti və üstəlik ən böyük belə deyək, zaman baxımından havanı sənin ixtiyarında qoyub, sənin hüzurunda artıq mərkəb minik kimidir? Deyir, səbəbin bilirsən, Həzrət Süleyman Peyğəmbər deyir, mən Allahdan istəmişəm, çünki dedi, Allah mənə elə dünya malından bu var, dövlət, sərvət ver ki, nə məndən əvvəlkilərə veribsən, nə də məndən sonrakılara verəcəksən. O el məsəli var dilimizdə də deyərlər, Həzrət Süleymana qalmayan dünya heç kəsə qalmır. Bu dünya milyarderləri ki var, bu günləri siyahi tənzimlənir, bəziləri can atır adını ora yazdırır və s. Həmin bu milyarderlər, milyonçular Həzrət Süleymanın sahib olduğunu milyonda birinə sahibdir. Amma sonda Həzrət Süleyman Peyğəmbərə də bu dünyadan bir şey qalmadı. O da getdi. Deyir ki, bilirsənmi ki, istəyirəm o ayə gələmi sözünü eşitdi və gülümsədi, təvəssüm etdi. Dedi, ya Süleyman, Allah küləyi sənin ixtiyarında ona görə qoyub ki, bütün sahibləndiyin elə bu külək kimidir. Deyir, necə? Deyir, yəni külək elə gəlməklə əlində olanda aparar, baxıb görərsən ki, bir şey qalmayıb. Yəni, küləklə səni hər yerə çatdırır, hara lazımdır. Mütəal Allah istəyir qüdrətini ispatlayar ki, sahibləndiyin hər bir şeydir elə külək misalıdır. Götürər aparan. Deyir, bu sözü Süleyman Peyğəmbər qarışqadan eşidəndən sonra fətəbəssəmə zahikən min qovliha. Qarışqanın bu sözünə təbəssüm elədi ki, dedi, bu eyni həqiqətdir. Eyni həqiqətdir bu mənada ki, doğrudan da Həzrət Süleyman Peyğəmbərinin üzündəki qaş bilirsiniz də yazılmışdır. Əl-İzzətü lillahi cəmiya. Adam bəzən görürsən maşını ilə fəxr edir. Bəzən görürsən evi ilə, yaxşı şeylərlə Allah hər zaman elə bizi fəxr ediləsi insanlar sırasına ən mühüm fəxarət əməlləndir. Allah bizi doğrudan da Allah istədiyi əməlləri icra edən bəndələrindən qərar versin. Bu sözü eşidəndə Həzrət Süleyman Peyğəmbər güldü və orada dedi, dünyanın bənzəri bir yaşlı bir qadına bənzər. Bəzən təbii ki, iffət, ismət sahibi də olan xanımlarımız var, behişt qadınlarının, dünya qadınlar qadını seçilən dörd və digər iffətli ismətdə analar, bacılar, qız övladlarımız var. Amma səmimi etiraf edək ki, bəzən şeytan elə öz fitnə fəsadlarını bu dünyada qadın vasitəsilə də həyata keçirir. Həzrət Süleyman Peyğəmbər buyurur ki, dünya bənziyir buna ki, məsələn, bir yaşlı qadın tərəfə özünü göstərmək üçün, izdivac eləmək üçün müəyyən bər, bəzək, zər, zibadan istifadə edir, tərəf bunun o gözəlliyinə allanır. Amma üzünü yuandan sonra, bir müddətdən sonra görürsən ki, bu gördüyün odur. Sən başqa xəyallarla, başqa abı hava ilə, arzularla, amma bu gördüyün odur. Dünya da bu cür dəzdir. Bilirsiniz niyə? O şirinliyə ki qatılırsan, hə?
həris olursan. Çatandan sonra görürsən, bu istədiyindir. O dünyaya həris olanları görsən elə bənzədilir. Bir təşbih də deyib sözümü tamamlayacağım. Bənzədilir. O susuz insan, yəqin ki, şahidi olubsa, o qazlı sulardan, ta firmaların adını demirik, sonra deyərlər, yəqin nəsə veriblər, minbərdən adını çəkirlər. Ümumiyyətlə, elə qazlı sular deyək də, ta adını çəkməyək. O ki, susayıb sənə, o qazlı sudan ki, içirsən, sənin istədiyin nədir? Sudur. Elə içdiyin də sudur. Amma onu içdiyicə yanğın biraz da artır. Elə hey, istəyirsən, məsələn, o adi su içməyənə qədər, təbii su içməyənə qədər və yaxud da içir-içir, məsələn, 3 litr, 4 litr nə qədər, deyir, yox, çay olmasa yanğım gedmir, bir çay içir. Yəni, bir sözlə, sən ki susamısan, teşnəsən, içdiyin də sudur. Amma o su səni neynir? Bir az da susadır. Dünya malına həris olmaq belədir. Burada, orada, orada, burada bəzəni çatdırıb, orada, burada da sayın hesabını da itirirəm. Amma bir yolla elə istəyir ki, gəlsin. Niyə? Çünki teşnə olub. Susuzluğu onun artıb. Qafil və həris, qəflətdə və həris olan insanı təşbih eləyiblər. Hükamadan biri insanın o ölüm və qiyamət gəlişindən qəflətdə qalan insanı bənzədiblər buna. Doğrudan da belə də, bəzən görsən bu qədər ölümlər, bu qədər hadisələr insan görməməzlikdən gəlir. Yəni, əsl kör bu görmədən məhrum olan kördür də, bilirsiniz. Yəni, bəsirət baxımından o el arası deyilir, filan kəsin basaratı bağlamır. Yəni, bəsirətdir biz basarat deyirik də öz dilimizdə. Yəni, bəsirət bağlanması, bəzən görürsən, mən tanıyıram, ta ünvanlı şəkildə demək istəmirəm. Məsələn, üç qardaşdır bir ailədə. İkisinin, məsələn, gözü görmür, birinin gözü gecədə, sənin günüz gördüyündən də bəlkə dəqiq iti görür. O iki gözü görməyən ibadətdə, orucu, namazı yerində, amma o gözü görən taharalarda heç özü də bilmir. Biz bilmirik ki, heç özü də bilmir. Yəni, mühüm olan bu adi gözün görməsidir. Qəlb və bəsirət gözünün görməsidir. O qəflətdə olan və dünyaya həris olan insanı bənzədirlər buna ki, bir nəfər deyilə bil, səhrada suyu da qutarıb, yeməyi də qutarıb, hara gedəcəyini bilmir. Düzdür, bunu filmlərdə çox təsvir eləyirlər. Amma yəqin ki, aramızda elə bir yerə düşmüsən, gedəcəyin yeri bilmirsən, hara gedəsən. Bu mümkündür, hər yerdə. Bir söz soruşmağa da bir adam yoxdur. Səhranın ortası, gəzirsən, yəni azuqun qutarıb, o uzaqdan bir qaraltı görürsən, hərəkət eləyir. Bilmirəm, fikir vermişsiniz, yoxsa yox, bu rayon əhli və dağ ətrafı olan yerlərdə daha dəqiq bilərlər. Məsələn, o malqara itəndə, qırmızı, ağ, boz rəngdə də olmuş olsa belə, uzaqdan görəndə o birinci qaraltı, şəbəh, qaraltı görsənirsən. Ağ da qara kimi görsənir, qırmızı da qara kimi görsənir. Yaxınlaşdıqca onun rəng tonunu sən seçim eləyə bilirsən. Bu səhrada bir insi cinni bəşər yox, hara getdiyini də bilmir. Tamam ümütsüzlənən bir halda uzaqdan bir qaraltı görür. Düşünür ki, yəqin səhrada bir nəfər elə imdadına gələcək və yaxud da su azuqası və s. Yeməkdən çox adam daha suya meyl edir. Biraz ona doğru güc, müqavimət toplayıb, hərəkət edir, yaxınlaşdıqca uzaqdan görür ki, bu bunu xilaskar kimi görüb. Amma bu bir vəhşi heyvandır, şikar axtarır, o da acdır, özünə yem axtarır. Təbii ki, ona doğru yox,
əks istiqamətə, hara qaçdığını da bilmir, qaça biləcəyi qədər ondan uzaqlaşma sürətlə qaçır. Hərdən bir geri baxır, onun məsafə baxımından buna yaxınlaşdığını görən insan daha da həyəcanlı. Çünki onun buna çatması ömrün tamam olması, artıq dünyayla vidalaşması deməkdir. Və geri baxanda onun məsafə baxımından daha yaxınlaşdığını görəndə əyəvi bir təpəciyə, bir qum səhrasıdır da, təpəciyə ilişir və yıxılır baş aşağı. Adi məsələn, heç o həyəcan təlaş içində olmayıb, adi bir yol gedəndə balaca bir görsən daş adamın ayağının altında qaldı, adamın ayağı burkulur. Həyəcan bir tərəfdən, bu yıxılır, yıxılanda demə orada bir quyu, quyunun içərisinə özünü toparlayır, görür quyudan bir ip sallanır. Yapışır ipdən. Bu bir təmsildir. Həm də qəflət və həris, qafil və həris olan insanın təşbihidir bunun içərisində. Qısadır, amma doğrudan da fayda verici və düşündürücü bir təmsildir. Özünü toparlayır, başının üstünü vəhşi heyvan kəstirib. Düşünür ki, bu fiziki baxımdan nə qədər ipdən sallağı qala bilər. Aşağı düşsün, biraz aşağı inəndə görür ki, böyük ilan, indi əjdaha deyirlər, vardı, yoxdur, sözümüz onda yox. Böyük bir ilan ağzını açıb gözləyir ki, bu düşə aşağı, onu da. Yuxarı çıxa bilmir, bir dərd. Ümidi aşağı idi, o da belə. Fikirləşir ki, dözə biləcəyim qədəri indi nə qədər davam eləyər, ipdən asılı vəziyyətdə. Baxır, bu ip ki, hara bağlanır, ipin bir tərəfindən qarasıcan, bir tərəfindən də ağsıcan, yeyə-yeyə mərkəzə doğru gəlir. Bu anda baxır, ətrafda, yaxında bir arı şanısı var. Arılar da üstündə. Yuxardakı o vəhşi heyvan, aşağıdakı o böyük ilan, adını əjdaha deyək, böyük ilan, ipin də ağ qaralığın unudan insan cəhd eləyir, o baldan yesin. Barmağını uzadır, arılar iynəsini batırmağa, sancmağa, bir yolla cəhd eləyir, o baldan ağzına qoyur. Bunu keçirdin, həmin o səhradan ki, quyuya düşürsən, onu bir dünya təsəvvür elə. İnsan hətmi əcəl gələnə qədər nə qədər kliniki ölüm hadisəsi keçirdir. Bəzilərini tok vurur, raylır. Bəzisi yol qəzası keçirir, avtomobil qəzası 5 gün, 10 gün, 20 gün komada qalır, sonra ayrılır. Biri nə bilim, müəyyən suiqəstə məruz qalır. Bir sözlə, ölüm faktları, hadisələri əsas dünyanı dəyişdiyim vaxta qədər bir neçə dəfə baş verir. Deməli, quyu təsəvvür elək həmin o sənin dünyon, qəbrün, o vəhşi heyvan ki, aşağıda ağzını açıb, o sənin ölüm mələyindir, ölümün anıdır. O ip insanın ömrüdür, qarasısan, ağsısan, biri gecə, biri də gündüz. Gecə günüz getdikcə insanın nəyindən gedir? Bu tamam olanda ip, ömür ki, bitdi, düşür ölüm mələyini. Təsəvvür elə dünyada olduğunu insan bilir. Dəfələrlə, ölümlərlə qarşılaşdığını insan bilir. Və gecə günüz getdikcə bunun ömründən, axı sən yaşı qeyd edirsən, məsələn, keçən 38 idi, bu il 39-dursa, bu bir ilin bilirsən getdi də, 50 illiyi qeyd elədin, indi 55 ildir, bir 5 ildə bilirsən getdi də. Deməli, gecə və günüzün getdikcə ömürdən, axı onlar yiyərək azalır, bilirsən o mərkəzə çatanda ip qırılacaq. Onu bildiyin halda yenə də bu dünya malına hərisdir. Dünya malına həris olaraq görürsən,
qohumluq əlaqələri kəsirsən, dünya malına həris olaraq bacı ilə qardaş küsür bir-birindən, ata ilə oğul, ata oğlu evdən qovur, bir müddətdən sonra oğul atanı qovur, qozalar evinə atır. Nə bilim, Allah bu günlərdən qorusun, Allah bu günlər. Aman bu dünyanın doğrudan da bu faniliyindən. Bir sözlə, biz bunları qeyd etdik ona görə ki, son olaraq qüdsi hədislə sözümü bitirirəm. Yəbni Adəm, ləvkanətü dünya kulluha ləkə, ləm yəkun ləkə minha illəl qut. Uca Rəbbimiz Həzrəti Musaya münacatlarda kəlamların birində buyurur ki, ey Adəm övladı, əgər bütün dünya sənin olsa, sözə diqqət elə, yəbni Adəm, ləvkanətü dünya kulluha ləkə, bütün dünya hamısı sənin olmuş olsa, ləm yəkun ləkə minha illəl qut. O dünya malından sənə yalnız yiyə biləcəyin qədər lazım olur. Yəni, bütün dünya sənin olsun da, yer altı, yer üstü sərvətlərin sahibi ol, maliki ol, varisi ol, hamısı sənin olsun. Amma yiyəndə o mədün tutacağı qədər yiyirsən. Ondan artığını istəsən, yiyə bilərsən. Ona görə, o bir tutum qədəri yiyəcək və bizi kifayət edəcək üçün bəs edərsə, ondan artığı üçün bir-birimizlə küslü olmayaq, bir-birimizlə düşmən kəsilməyək, bir-birimizə bu cür həqarət, aşağılayıcı ifadələr işlətməyək. Daima insanların yaddaşında yaxşı və gözəl insan kimi əməlin və sözün baxımından qalmağa çalış. Odur ki, artıq bu sözüm budur, dünyanın həm faniliyi, həm də bir gün bitəcəyini istədim. Sizlərlə bölüşüm bir daha ki, bəli, bu qarşıdan gələn Məhərrəm ayında biz üzərimizə düşən ailəmizlə, övladımızla, qohumlarımızla, çevrəmizlə çalışıb Əhl-i Beyt əleyhimussalamları yaşatmalıyıq və bir müsəlman olaraq, bir Əhl-i Beyt sevər olaraq üzərimizdəki vəzifələr tam dürüst yerinə yetirək deyə. Etdiyimiz söhbətlərin qəlblərdə və başlıca öz qəlbimdə təsir qoymasından ötürü və ruhumu münəvvər və büsbütün eşidən hər kəsin ruhunu münəvvər və mütəhər etməsindən ötürü Peyğəmbər alı Peyğəmbərə sələvat seçirilər. İlahi Pərvərdigara, etdiyimiz söhbətləri qəlbimizdə iz buraxan, təsir edən söhbətlərdən qərar ver günəm. Allahım, bütün eşitdiklərimizə, oxuduqlarımıza, əməl edən elminə və eşitdiyinə əməl edən insanlar cərgəsində bizləri qərar ver günəm. Allahım, dualarımızın qəbul olmasına mani olan günahlarımızı bağışla. Allahım, o ruzini ki, bizə ayırmışdın, amma əməlimizlə o ruzini özümüzdən məhrum edirik, o günahlarımızı bağışla. Allahım, sənin rəhmətin genişdir, sonsuzdur, bizlərə etiraf edirik, əlboş, üzü qara günahkar bəndələrik. Allah, bizi bağışlamamış dünyadan aparma günəm. Allahım, qəlbimizi iman nuru ilə nurlandır günəm. Allahım, bizi Qur'an və Əhl-i Beyt əleyhimussalamlardan dünya və uqvada ayrı salma günəm. Allahım, qəlbimizdən keçənlər sənə agah, söyləməyə nə hacət? Allah qəlbimizin dərinliyində olan bütün hacətlərimizi rəva et günəm. Allahım, şəhidlərimizə rəhmət elə, atalarına, analarına, körpə balalarına səbri əyyubi kəramət elə. Allahım, qazilərimizə acil şifa ol, mərhəmət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi Allah ağla gələr gəlməz xəta bəladan amanda saxla günəm. Allahım, övladlarımızın xoş günlərini görmək hər birimizə nəsib et günəm. Allah bizləri dost, düşmən, cəmiyyət, xüsusilə ailə və övladlarımız yanında bizi başa aşağı xəcalətli eləmə. Allah zəmanə imamımızın zuhurunda təcil et cinəm. Allahım, bütün məscidlərin xüsusilə İmam Həsən əleyhissalam adına olan məscidimizin təmir bərpa işlərində elə ilk
İnşa edilən gündən bu günə qədər kimlərin ki köməyi olub, kimlərin ki əməyi keçib, hal-hazırda hələ də davam etməkdədir köməkli edən əzizlərimiz. Allah ailələrinə, ömürlərinə, mallarına, ruzilərinə bərəkət versin. Allahım, bizləri bağışlamamış dünyadan aparma cinə. Etdiyimiz duaların qəbuluna, Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı sələvat zikrilər. Allah'a emanet olun.